Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Meyxanaçı Balayeli Maştağalı keçirdiyi avtomobil qəzasından danışıb. Pravda, Az Yeni Sabah, Aza istinadən xəbər verir ki, Ayzaura proqramının qonağı olan söz ustadı Ağcabədidən gələndə qəza keçirdiyini açıqlayıb, mən toylara tez-tez dəvət alan adamam. Pul xərcləməyi sevirəm, bir günə 1000 manat qazanmışamsa, onun 500 UEV-ə gedib çatar ya çatmaz, amma mən ağlı başında adamam. Ağcabədidən gəlirdim, yatmışdım deyə qəza oldu. Həmin vaxt 2 gündür ki, yatmırdım, yuxusuz idim. Toya dəvət almışdıq, sonra verilişə çıxdım, axşam isə yenə toydaydım. Ağcabədidən qayıdırdım. Zabrata çatanda gördüm məni yuxu tutur, tez pəncərələri açdım ki, hava dəysin. Oradan da Maştağaya cəmi 6-7 dəqiqəlik yol idi, yuxu tutub maşını körpüdən aşağı aşırmışam. Tez əlimi bədənimə vurdum ki, görüm ölmüşəm. Sonra gördüm sağam, telefonumu götürüb zəng etdim. Sonra həmin maşını satdım, yenisini aldım. Onu da kreditə götürmüşəm, indi kredit ödəyirəm.